Nəçi olmaq istəyirdiniz uşaqlıqda? Əvvələ hər bir adam üçün uşaqlığa qayıtmaq çox kədərli bir şeydir. Yəni, uşaqlıq, gənclik gedir. Amma ora qayıtmaq biraz kədərli də olsa, amma xatirə deyil. Mən uşaqlıqda filoloq olmaq istəyirdim. Yəni, onda universitet bir dənə idi və ömrüm boyu arzulayırdım ki, mən universitetin tələbəsi olurum. İndi maşallah, universitetlər çoxdur. Filoloq olmaq istəyirdim. Və imtihanı da vermişdim. Filologiya fakültəsinə, iyul ayının 9-unda, axşam fakültəsinə. Onunda 2-4 almışdım. Onunda sənədlərimi alıb teatr, o vaxt teatr institutu, ora gəldim. 11 imtihan verdim. Nəyə görə belə birdən-birə dəyişiklik oldu? Yəni, mənim mərhum atam 40 ilə yaxın sənəddə olub. O istəmirdi ki, o çəkən əzabı mən də çəkeyim. Mən ora getdim və atam getdi, o vaxt qastrollar çox dəbdəydi, qastrola getdi. Mən ondan xəbərsiz sənədlərimi alıb getdim ora. Aktyor həm filoloqdur, həm müəllimdir, hər şeydən qabaq insandır və Cəfər Cabbarlının sözü olmasın, teatr bir məktəbdir. Mən də həmin məktəbin bir nümayəndəsiyim. İstər kinoda, istər teatrda hər bir obraz, adamı bir məktəb kimi, yəni bir ömrü yaşayırsan, öz ömründən başqa. O ömrü yaşayırsan və ona görə də səni xalq hardası istəyir və yaxud istəmir. Əgər yaşayırsan, istəyir. Obrazla yaşayırsan. Kiçik lətifə danışmaqla belə götürək başlayır. O obrazısa, obrazı yaşayırsan, o sənə bir məktəb olur. Elçinin ömrünü yaşayırsan, İsrafinin ömrünü yaşayırsan, Divin ömrünü yaşayırsan. Mən Çınon teatrı biraz qatıram və yaxud başqa filmlərdə, tamaşalarda, televizyon tamaşalarda ömrü yaşayırsan və o ömürdən sən aldığın qida öz ömründən ya kəsir, ya alır. Mən bilmirəm, mənim ömrümdən kəsir və yaxud alır. Hər halda məktəbdir. Elə bir obraz yoxdur ki, orada mənim özümün xasiyyətindən bir detal olmasın. Bu təbiyaldır. Yəni, bir detal olmalıdır. İstər əsəbilik, əgər rolda varsa, istər, nə bilim, tez-tez getmək varsa, istər bəyin uğurlanması kimi uşağa qapaz vurmaq varsa, bu müəyyən obrazlarda belə götürək, xarakterindən bir damla olmalıdır. 100 damladırsa, bir damla özündən olmalıdır. Mən onu bilirəm ki, mən gedəndə heç bir, əgər biri orada oturubsa, biri nərdə oynayırsa, biri təsbih çövürürsə, biri yatıbsa, biri mağazində alverirsə, mən onları nə mənə də boş bıraxım. Onlar hamısı mənə üçün xarakterdir. Və özümü oynamağa hələ mənim vaxtım yoxdur. Özümü oynayanda, gördünüz bu torpağın üstündə, ayaqlarını gəzirəm, zarafat eləməyən bir adam zarafat eləyirəm, belə özüm oluram. Çünki bizim özümüz olmağa özüm kimi vaxtım az olur. Yəni, səhər filmdə bir obraz, günorta televizyonda bir obraz, sonra radioda bir obraz, özüm gəlib, özüm olmaq üçün vaxtım çatmır. Amma onda da vaxt tapıram. Mən 74-cü ildə seyran olmuşam, seyran. Dörd Bazar günü filmində təyyarəçi olmuşam. İlk dəfə çox ciddi bir rola çəkilmişəm. Ondan sonra Şiri qovlamışam, şifonerin başından. Berberon şiriləri hansı ki evdən qaçdılar. O vaxt məni parçalamadı, amma çıxdılar sonra cəmaatın üstünə. Mən bəxtim gətirdim onda. Ondan sonra İsrafil olmuşam. İsrafil oldu, neynəmsiniz? Qızı ərə verməməyə peşman olmuşam, gipsə qalmışam, firini yemişəm. Gips üçün mənim əlimdə qalıb. Sonra firini yeməkdən artıq mən o ildən bugünə kimi hələ firini yemirəm. Çünki firini görən kimi İsrafil yadıma düşür. Valla hansını deyim. Ondan sonra şaxtada çəkilmişəm, yəni şaxt işçisi olmuşam. Valla filmlərdə nə olmamışam, alverçi olmuşam yol hadisəsi filmində, qəriyəşi. Neftçi olmuşam biz o əhvalatında.
Ne bileyim, obrazdan kürekenle çiğ toy eleyen oğlanın atası olmuş an Fransız filminde. Sonra... Obrazların adları. Valla... Vagif Mustafayev mənim hələ bir filmdə adımı qoyub, indiyə qədər həmin adla gedir. Hər şey yaxşılığa doğru, Əmir Qulu. Bilirsiniz, çağıranda başım deyir tabuta. Bilirsiniz, bütün filmlər mənim üçün əzizdir. Amma Vagif Mustafayevin çəkdiyi hər şey yaxşılığa doğru, bilirsiniz siz. Kinoşçisi neçə mükafat aldıq biz, dörd xarici ölkənin. Belə olmuşam. Sonra... Dividdim də, hində elə div oxşayıram, div olmuşam. Nə bilim, 32-31 oyun kartoteka çıxardıblar. Mənim kinoda olan, əgər kinodan danışırıqsa, obrazlarım var. Mən sənəti özümdə sevirəm. Ha vaxt görürsəm, o sevginin odu, ocağı sönmək üzrədir, onda əlvida. Yəni, sönməyə də qoymaram. Yəni, mən sənəti özümdə sevirəm. Mən olmasam, benim sənət olmayacaq, olacaq. O, buydu, dahilər olub. Sənət yenə yaşayır. Mən sənət özümdə istəyirəm. Və onunla da yaşayıram. Ailəmlə, dostlarımla, sənətimlə. Onlar da ona görə mənim xətrimi istəyirlər ki, və yaxud da siz, niçin boynunuza qoymuram, mənim xətrimi istəyirsiniz. O boyda yol gəlib, siz çəkirsiniz. Ona görə sevirsiniz ki, mən sənəti özümdə sevirəm. Mən olmasam, benim sənət olmayacaq. Ya filan kes olmasa, sənət yerində qalır. Biz olmasa, benim dünya olmayacaq. Dünya gedir. Nə qədər lazımsan, belə sənətdə, dostluqda, yollaşıqda, deməli lazımsan. Rəhmətli Ənvər Əli Beynin, siz uşaq olardınız, mən bir şeyi heç vaxt yadımdan çıxmışım. Hər dəfə deyirəm bunu. İnsanlara lazım olan insan tək qalmaz heç bir zaman. Yaşamaq istəyirəm o qədər, nə qədər ki insanlara lazım. Mən dammıram, mən kasıbçılıqdan böyümüşəm. Kasıbçılıqla ağlamıram. Mənim ən böyük dövlətim məni küçədə göstərdilər. Yaşar, uşaq gəlir, Yaşar baba. Deyirəm, nə oldu bu 50-də ucu Yaşar baba oldu? Onun xatirində qaldım. Bəlkə hansısa bir yaşlının çarşablar var. Görürəm, gedir də, indi kənddəyəm. Görürəm də, Yaşar. Bununla fəxr edirəm mən. Yəni, mən dammıram. Belə doğulmuşam, belə yaşamışam, belə yaşayıram, belə də yaşayacağım. Sənətin mən də fəxr edirəm, dostlarımla, ailəmlə fəxr edirəm. Bəzən çıxırlar, mən sənətdən narazıyam. Ged özündən narazı ol. Sənətdən niyə narazısın? Xəmir, xəmirdir. Ocun içində tut, sıx ki, xəmir olma. Buradan pırt deyəcək. Deyəcəm, mən xəmirəm. Quyunu qazma. Ha qazı, 16 metr qaz. Su yoxdur da. 2 metr qazın su çıxır. Yəni, mən bu sualları tək olanda... Yəni, mən hərdən təkliyi sevirəm. Cüt olanda da içərimdə özüm təkəm. Əgər mən bu saat Pərviz Səhərin söhbət edirəmsə, içimdə başqa bir təklik var. Nə olsun Səhərin söhbət edirəm, suallarına cavab verirəm. Mən böyük filosofluq edirəm. Amma içimdə bir təklik var. O mənim öz təkliyimdir, öz aləmimdir. Ona görə mən üzr istəyirəm. Yuxum gəlir, istəyirəm ki, yataqda yuxulayım. Saat 3 olur, mənələ tək. Onu fikirləşirəm, bunu fikirləşirəm. Amma tək ama. Belə. Allah heç kimi tək eləməsin. Amma təkliyin özü insana hesabatdır. Mən hamımıza bir sual verirdim. Hər dəfə, hər tamaşaçı, hər dinləyici, özünü istəyən və yaxud istəməyən, özünü hamıdan çox istəyən və hamı özündən çox istəyən, o sualı da özümə verirəm. Baxsın güzüyə, Sabir demişəm. Güzüyə baxsın, özünü görsün və özü-özündən soruşsun, sən kimsən?